Əgər 4 iyun hadisəsi baş verməsəydi, Türkiyədəki bugünkü qalxınma, deyək ki, bax, bugün 20-ci bizim çox ilimizin 44 günlük bizim savaşımızda ki, bizim o qələbəmiz oldu, o inandırım sizi bir 15 il, ən azı bir 15 il qabaq da ola bilərdi. Çünki, axı biz her zaman deyirik, Türkiyə bizə kömək elədi, Türkiyə bizə kömək elədi, amma bizim də Türkiyəyə köməyimiz dəyir. Nə də? Mən indi başqa bizim bəzi şeylər, çərçilərimiz demirəm, iqtisadi belə getdi investisiya. Azərbaycanın Türkiyənin bir şəhərinə investisiya qoyacaq qədər pulu yoxdur, ha biləsiniz. Yəni, Türkiyə çox böyük dövlətdir. İqtisadi baxımdan da bu da. Böyük iqtisadiyyatdır. Ya, biz onun üzərində qurmuruz. 10 dəfə Azərbaycandan çox mənəvi, var içəridə. Mənəvi baxımdan, ideoloji baxımdan. Adicə Pənah bəy xatırlayar. Rəhmətli Turqut Özalın Azərbaycana səfər olmuşdu. Bəli. Turqut Özalın yanında Alparslan Türkeş də gəlmişdi da, düzdür mü? Birgə, bir yerdə gəlmişdilər. Hə. Gəldilər, özü də aeroportdan İndi dövlət heyətidir filandı, amma Alparslan Türkeş bizim maşınımıza oturdu və birbaşa cəbhənin qərargahına getdi olay yox. Yəni Türkiyə səfirliyinin qabağındakı, mən atamın maşını götürmüşdüm, mən də indi Alparslan bəyin maşından bir yerdə, bu kartejimdə idik belə deyə, yəni bir yerdə və o proses mənim gözümün qabağındadır, səfirliyin qabağındakı çıxış. Sonraki dövrdə Türkiyənin içindəki, Türkiyə səfər eləyəndə Azərbaycanda baş verənlər, Azərbaycanda tutaq ki, bu Elçi bəy milli hərəkət hələ prezident olmamış. Olandan sonra tam Türkiyənin özündə MHP-sləri nə qədər gücləndirmişdi, nə qədər ruhlandırmışdı. Mənim yadımdadır, mən o dövrdə bizi göndərmişdi Əbülfəz bəy Qazaxıstana Jel-90 hadisi, 91-ci il Jel-90 hadisələrinin 5 illiyinə həsr olunmuş. Jel-90 olaraq dekabr ayına deyirlər. Bu dekabr qırğın törətmişlər orada, ruslar. Onun 5 illiyinə həsr olunmuş konferans idi. Nazarbayevin rəhbərliyi altında Olcaq Süleymanov təşkil edirdi və cəbhənin də buradan da Əbülfəz bəy məni göndərmişdi oraya. Mən o konferansa iştirak eləmişdim. Və mitingə getmişdik. Biz səhərsi gün miting idi. Malmatanın meydanında miting Nazarbayevin prezidentin çıxış elədiyi mitingdir. O mitingdə mənə bir cavan oğlana, faktik olaraq uşağa söz vermişdilər. Azərbaycanın və Azərbaycanın xalq cəbhəsinin nümayəndəsi kimi. Mənim yadıma gəlir ki, mən çıxışıma başlayanda orada, təbii ki, mən rusca danışmırdım, mən Azərbaycan türkçəsində də ağlaşırdılar. And olsun Allaha, mən o cəmatın gözündə, indi orada bəzi dinçilər vardı, Fatihə verib ağlayırdı, bəziləri belə bozqırt tutub ağlayırdılar. Azərbaycan sözü gələndə meydan ağlayırdı.